Salam değerli dostlar, bura London Castle, London Tower da deyirlər. London qalası, təxminən tarixi 13-12-ci əsrlərə gedir çatır. Təxminən qız qalası ilə yaşıd bir tarixi var bu qalanın. Deməli, Temza çayının şimal hissəsində, yəni Londonun şimal hissəsində yerləşir bu qala. Hava soyuq olduğundan o qədər də vaxtımızı itirmək istəmirik burada daxil olmaq, amma görünən odur ki, burada hemen karşısında giriş için yer koyublar bilet sahipleri, yani bilet almış şəxslər buradan adeten girirler. Bak o hisseden qalaya giriş hissəsidir. Tövsiyə olunan məkanlardan biri de, əgər tarixi sevənlər varsa mütləq görməlisiniz. Gördüyünüz şüşəli binalar, hansı ki yeni tikilmiş şüşəli binalar, onlar şəhərin, Temzanın cənub sahilinə düşür. Bu qala isə şimal sahilinə. Və şimal sahili ilə cənub sahilinin arasında deməli təbəqə məsələsi var. Londonun şimalında, yəni Temza sahilinə şimal sahilində adətən belə deyək, ingilislər yaşayır, yəni yerli əhali yaşayır. Bağlı şirkətlər, universitetlər, məktəblər, özel şirketler ve sardılaxır biznes mərkəzləri adətən şəhərin yəni Temzanın şimal sahilində yerləşir. Bax, gördüyünüz bu ərazilərdə. Cənub tərəfində isə adətən yerli əhali bura gəlir və yerli əhali üçün daha uyğun restoranlar, daha belə deyim, bazarlar, qida məhsulları daha ucuzdur, ev kirayələri daha ucuzdur şimalından cənubuna nisbətən. Qarğa? Nəyin simvolu? Krallığın simvolu. Krallığın simvolu qara qarğa.